Hər vaxtın xeyir olsun. Redaksiyamıza rəsmi olaraq şikayət xarakterli video çəkib göndərmisiniz. İlk öncə özünüzü təqdim edeyim və probleminiz nədir, zəhmət olmasa danışın. Hüseynova Tünzailə, bu uşağın nənəsiyəm. Uşağımız ağır xəstədir. Azərbaycanın o yeri qalmadı ki, biz onu aparmayaq. Heç ərdə onun əlacı yoxdur. Yalnız bunun əlacı Ankara'dadır. Türkiyə Respublikasının Ankara şəhərində diaqnozu nədir, dəqiq bilirsiniz? Bunun elə bil ki, Respublika Diagnostika Mərkəzi xəstəxanada professor Əhməd Məmiş dedi ki, bunun müalicəsi buralıq deyil, bu uşağın əyağında bütün damarlar sümüyə yeriyib, bir-birinə belə dolaşıb. Yazıqdır, bunun ömrü elə bir qısadır. Bunu yalnız Türkiyədə, Ankara şəhərində müalicəsi var. Bizim də imkanımız yoxdur, kasıb adamıq. Ancaq Allah hökumətimizin, prezidentimizin canını sağ eləsin, 1.40 bizə torpaq verib. Onunla əkin piçinlə Azərbaycan həkimlərini yanına gedib gələ bilmişik. Ayrı gücümüz yoxdur bizim. Bizim kanalımız vasitəsilə Cənab Prezidentdən və İdarə Fondunun Prezidentindən, hörmətli Mehriban xanımdan nə istəyirsiniz? Hörmətli Mehriban xanımdan bircə xahişim odur ki, bu uşağın atası da pensiyonirdi, anası da pensiyonirdi. Bircə ondan köməyim odur ki, bu uşağa kömək eləsin. Bu uşaq da körransa onun anası da yaşayasıdır. Çünki onun özü eşitmir. Ana eşitmir? Ana eşitmir. Ata da elə bil, biraz xəstə adamdır. Əlildir də? Ruhu xəstədir. Yalnız onlarda mən prezidentimdən də, Mehriban xanımdan da kömək istəyirəm. Kömək istəyirəm bu uşaq ayağa qalsın. Çünki bu uşağa bir şey olsa ana yaşayasıdır. Ananın çox vəziyyəti ağırdır, eşitmir. Eşitmir, bala ilə nəfəs alır. Neçə yaşı var şu an? Uşağın 4 yaşı var, martın 15-də 5-ə keçəcək. Adı nədir? Adı Həsən Vaybəniz. Hara sakinisiniz? Şəmkir rayonu Qədim Qala kəndindənik. Aydındır. İnşallah biz kanalımız vasitəsilə Cənab Prezident və hörmətli Mehriban xanım dinləyər, sizə yardım edər. Bir daha sözünüz nədir? Bir daha sözüm budur ki, kənd adamıyam, özümü itirmişəm, anaya baxıram, ataya baxıram, uşağa baxıram, dünyadan köçmüş bir adamam. Ondan xahişim budur ki, bu uşağa kömək əlini uzatsın. Elə bilərəm ki, dünyada ən xoşbaxt adam bizik. Dövlətimiz sağ olsun. Yalnız dövlətdən ayrı mənim heç kimim yoxdur. Oldu, çox sağ olun, təşəkkür edin. Sağ olun, siz də sağ olun, prezidentimiz də, Mehriban xanımız da sağ olsun. Zəhmət olmasa göstərə bilərsinizmi şu an? Sol ayağında da. Sol ayağında da. Aha, yəni qan damarları. Bu gündə olduğu üçün uşaq yeriyə bilirmi? Axsıyır. Ucəyə qıçası tutulmaq üzrədir. Aha, sümüyünə işləyir də. Bəli. Bəli, işləyir. Örtün üstünü zəhmət olmasa. Ağrı kəsicilərlə. Ağrı kəsici, hə.